Salam dostlar. Bu gün sizə zamanın sirrindən danışacağam. Zamanın sirri nə deməkdir? E, əgər sənin zamanının yaxşı keçməsini istəyirsənsə, sənin zamanın bir tərəfdə olmalıdır, qayaların bir tərəfdə. E, yəni e, əgər zamanının e, gözəl keçməsini istəyirsənsə, o zaman səni sevən insanlarla, sənə dəyər verən insanlarla, sənə qiymət verən insanlarla vaxt keçirə bilərsən istədiyin adamdan belə zərbə yesən belə e, yenə sən ayağ üstə dayanıb zamanığı e, gözəl keçirdə bilərsən, gözəl irəlləyişdirə gedə bilərsən. E, çünki dəyişmək insan üçün düşman, düşməndir. Dəyişmək insan üçün irəliləməkdir. E, əgər sənin üçün e, bu dünyada e, sənin üçün qorxulacaq e, heç bir şey yoxdur, yəni heç bir şey yaradılmıbsa, o zaman güclü olmalısan ə və buradan isə ə, lider akademiyanın rəhbərliyinə də öz təşəkkürümü eləyirəm. Mənə böyük irəliləyişlərə kəşf etdi.